Novruzov Əli Fərmanoğlu 16 iyun 2023-cü ildə Binəqədidə itkin düşüb. Xanım, həyat yoldaşınızın psixoloji nəsə? Yox, yox, yox. Heç nə? Heç nə. Durduğu yerdə. Gedib, bununla mənə dərman alıb. Mən xəstəyəm, təzik xəstəsiyəm. Bu alıb verib. Aha. 2 kilo da töyüklarımız var da, kənd evidir. Aha. Dən alıb verib papasının əlinə. Deyib, papa, sən buradan get, mən gedim başqa şey var, alıb gəlib. Aha. Kişi oradan gəlib yola alıb. Daha öncə, daha öncə. O belə evdən qaçmaq, getmək, itmək. Həmişə çıxırdı, gəzirdi. Hər yer, hər yer. Yəni, gedirdi, alırdı, bazarlıq eləyib, gəlirdi. Nəvələ, 3 dənə nəvəm var, məktəb aparır, gətirir. Ay Allah. Sağ salamat insan. Unutqanlıq, nəsə belə son dönəmlərdə. Evinizdə, ailənizdə söz, söhbət. Yox, yox, yox. Evdə tək qalırsınız, yoxsa gəlin də var? İkimiz gəlin ayrıdır, bu Qarabağ əhalidir, ayrıdır, hökumət də verib. Məndən ikimiz bir qalırıq. Elə belə tezdən yeyib, içib, bununla gedib, evə qayıtmayıb. Gəlib orada kameralara düşüb, polislər kameralara, çox. Ondan ayrılandan sonra kameralara düşüb. Çox düşüb, çox. Var o görüntülər, axırıncı dəfə saat neçədə, harada, həmən gün düşüb kameraya. Ayın 16-sı. Ondan sonra kamera görüntüsü yoxdur. Yoxdur, yoxdur. Öyle baxanlar indi. Alo, buyurun, eşidirik sizi. Alo, alo, salam. Əleykümə salam. Harada görmüsünüz Əli bəyi? Əli bəy, mən Biləcəyə dənirdi. Nə vaxt, ayın neçəsi, neçə gün əvvəl? Keçən həftənin birinci günü. Keçən həftənin birinci günü. Saat neçələr, yəni hansı? Saat olardı 4-5-in yarısı belə. 4, dəqiq Əli idi bu şəkilə, diqqətlə baxalım. Bəli, bəli, bəli. Xoş gördük Səbinə xanım, Novruzov əlini gördüyünüzü iddia edirsiniz. Harada, nə vaxt, saat neçədə? Xanım, saat onun 11-in yarısı idi, dəniz saat 11-in yarısı idi. Mən işdən gəlirdim, elə gördüm sizi qapıyım ki, yazığım gəldi, sizin köməkdən, qorxdum, yaxınlaşa bilmədim. Yəni, dəqiq o ildi. Bugün görmüsünüz onu? Xeyr, xeyr, ayın 13-ü idi. Ayın 13-ündə? Bəli. Biləcəridə gördünüz və vəziyyətə pis idi dediniz? Zibir qapından yemək axtarırdı. Gözlərimlə gördüm ki, zibir qapından yemək götürdü. Xaç eləyirəm hamıdan. Norvuzov əlini görən adamlardan artıq dərəcədə xaç eləyirəm. Biz yazığıq. Onu görsələr desinlər.